Transfiziyologiya İnstitutunun təşəbbüsü ilə qan vermə aksiyası keçirilib. Aksiyada 100 nəfərə yaxın vətəndaş könüllü olaraq qan verib. Qan vermə aksiyası Salyan rayonunun mərkəzi xəstəxanasında keçirildi. Saat 10 radələrindən start götürən qan vermə aksiyasında idarə, müəssisə və təşkilatlardan işçilər, eyni zamanda vətəndaşlar iştirak etdi. Aksiyanın keçirilməsində məqsəd qan azlığından əziyyət çəkən xəstələrə kömək etmək olub. Könüllü qan vermə aksiyasında iştirak edən vətəndaşlar qan verməzdən öncə həkimlər tərəfindən müayinə olundu. Onlardan qan analizləri götürülməklə sağlam olub olmadıqları yoxlanıldı. Daha sonra isə donorlardan qan götürüldü. Hər bir Azərbaycan vətəndaşı sağlam vətəndaş qoşulmalıdır. Çünki dövlətimiz inkişaf edir, tərəqqi edir. Amma bununla belə xəstə uşaqlarımız da var. O xəstə uşaqlarımız bizdən ehtiyacları var, möhtaclar bizə. Biz də məmnuniyyətlə bu qan vermə aksiyasında iştirak edirik. Qeyd edək ki, Salyan rayonunda talisimiya və hemofiliya xəstəliklərindən əziyyət çəkən xəstələrin sayı 34 nəfərdir. Günün sonuna qədər davam edən qan vermə aksiyasında 150 nəfərdən çox vətəndaş iştirak etdi. Onların yalnız 100 nəfərindən qan götürüldü. Simnarə Həmidqızı, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Space Salyan. Astarada uzun illər bərbat.